Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində Afaq yaşayış kompleksinə yaxın belə bir şəxsi tikili 4 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmirli evdir. Belə bir həyət yanı sahəsi var. Belə bir çardaq yığılıb həyətində. Həyətini bir daha çəkib göstərirəm. Bura evimizin həyətidir. Çardağı. Burada bir letnik kuxnası da var. Bura evimizin hamam otağıdır. Burada yerləşir evimizin ayaq yolusu. Burada isə banke balon yığmağa otaq ayırıblar. Kupçalı evdir, şəxsi tikilidir. Daxil olaq evimizin içərisinə, evimizin içərisinə sizi tanış edim. Bura evimizin dəhlizidir. Belə bir geniş dəhlizi var. Dəhlizdən solda yerləşir evimizin qonaq otağı. Qonaq otağı da genişdir, işıqlıdır. Nəzərinizə çatdırım ki, evimiz şəxsi tikili evdir. Şəxsi istifadə üçün tikilib. Bəzi əşyalar qalacaq, onun üçün özünüz ev yiyəsi ilə qiyməti danışanda razılaşarsınız. Deməli, burada yerləşir evimizin ikinci otağı. Burası evimizin üçüncü otağıdır. Bu otağın mebelləri qalacaq, götürülməyəcək. Kombisi var, mətbəx mebeli var, kondisioneri var. Çox səliqəli evdir. Bu otaq dördüncü otağımızdır. Bu otaq bağlı olduğundan çəkə bilməyəcəm. Burada da bir geniş otaq var. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəx də gördüyünüz kimi normal ölçüdədir. Evimizin qiymətinə gəlincə qiymətimiz evimizin 132 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.